Altan Safarova canlı efirdə qızı ilə bağlı şad xəbər aldı və köbrəldi. Məlumata keçməmişdən öncə kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Tanınmış aparıcı Altan Safarovanın qızı Təkirdaq Namik Kamal Universitetinin Psixologiya fakültəsinə qəbul olub. Aparıcı bu barədə canlı efirdə öyrənib. Belə ki, beynəlxalq Təhsil mərkəzinin rəhbəri Ramal Şəmşətli aparıcıdan onun pərəstişkarı olan abritentin qəbul xəbərini səsləndirməsini xahiş edib. Qəbul olan şəxsin öz qızı olduğunu öyrənən aparıcı göz yaşlarını saxlaya bilməyib və kövrəlib.